Jurnalist, ssenarist Bakı Uşaq Teatrının ədəbi hissə müdürü Arzu Sultan Arzuca adlı yeni layihəyə start verib. Layihənin məqsədi bəşəri mövzularda olan ən müxtəlif poeziya nümunələri əsasında ədəbi bədii kompozisiyalar, video çarxlar hazırlayıb ictimaiyyətə təqdim etməklə incəsənətə xidmət etməkdir. Bununla yanaşı layihə gənc istedadları dəstəkləmək, onların öz yaradıcılıq imkanlarını təqdim etməsinə yardım etmək niyyəti güdür. Layihə indiyə qədər gənc istedadlar Yusif Rüstəmov, Cəlal Baba, Ədalət Ağaverdizadə cəlb olunub. Bakı Uşaq Teatrının bazasında hazırlanan məhsulların ərsəyə gəlməsində teatrın əməkdaşları da yaxından kömək edir. Teatrın aktyoru Rauf Hüseynli layihədə səs rejissoru kimi çıxış edir. 2019-cu ilin Azərbaycanda və bütün Türk dünyasında İmadəddin Nəsimi ili kimi qeyd olunması münasibətilə layihə çərçivəsində ilk iş məhz böyük mütəfəkkirə həsr olunub. Belə ki, İmadəddin Nəsiminin Arzular rədifli iki qəzəli əsasında kompozisiya hazırlanaraq Arzu Sultan və Cəlal Baba tərəfindən ifa olunub. Kompozisiya həm də Bakı Uşaq Teatrının təşkil etdiyi Nəsimi İli Nəsimi Dili festivalında görüntülü olaraq səhnədə nümayiş olunub və Münsiflər Heyəti tərəfindən 3-cü yerə layiq görülüb. Poeziya nümunələrini öz yozumunda təqdim edən Arzuca layihəsinin gənclərin ədəbiyyata, sənətə, şeirə, musiqiyə marağını artıracağına inanırıq. Yandırdı şövqün barımı, gör tabişindən kim necə, canım susamışdır ləbin, abi zilalın arzular. Yakmaq gərəksən yaş ilə, hər dəm gözün məsbaini. Gər gözlərin gerçəkləyin, onun xəyalın arzular.